Bura Qubanın Qalaxudat kəndidir. Qeyri-rəsmi olaraq Azərbaycanın ən hündür kəndi hesab oluna bilər. 2280-30 metr hündürlükdə yerləşir. O məşhur gördüyünüz dağda Ayda Qala zirvəsi adlandırılır. Orada texniki marşrutlar var, texniki dırman olur. Aradasa bir balaca bir kənddir, dağ kəndi. O tərəfdə onların yolları gəlir. Bu evdə qonaq evi də var, yəni gəlmək istəyən burada qala bilər, gəlib. Deməli, gündə 3 dəfə yeməklə 35 manata günlüyünü verdilər bir adam üçün. Belə, qəşəng bir kənddir, ətrafı da yaylaqlardır, onun biçənəkləri. Yəni, bu ayda qala da Qızılqaya massivinin davamıdır. Belə, bu tərəfdə də xınalıq yerləşir.